Bismillahirrahmanirrahim. Və salatu və selamu alə mən lə nəbiyə ba'dahu. Əziz və hörmətli izləyicilər, bu günləri inşallah biz usul qaydalarından bir qayda keçəcəyik. Və bu çox mühüm qaydadır. O qayda belədir, əziz müsəlmanlar. Əl-aslu fil-adət ibahə, həttə yəti dəlilun bit-təhrim. Qayda odur ki, adətlərdə, yəni dünya işlərində əsas hökm halallıqdır. Haram olduğuna dair dəlil gəlmədikcə. Yəni şəriətimizdə belə bir qayda var ki, dünya işlərində, adət-ənənələrdə əsas hökm halallıqdır. Haram olduğuna dəlil gəlmədikcə. Bu qaydanın dəlili Bəqərə surəsinin 29-cu ayəsidir. Allah buyurur ki: "Huvəllazi xalaqa lakum ma fil ardı cəmiyyən." Yer üzərində olan hər bir şeyi sizin üçün yaradan odur. Yəni yer üzərində nə vardırsa, hamısını Allah Azza və Cəllə bizə yaratmışdır. Həmçinin Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurmuşdur ki: "İnnel halale beyyinun və innel harama beyyinun." Halal da aydındır, haram da aydındır. Yəni halallar nədir? Şəriət onları müəyyənləşdirmişdir. Haramlar nədir? Şəriət onu müəyyənləşdirmişdir. Şəriət dedikdə, yəni Quran və sünnə. Həmçinin Peyğəmbərimiz sallallahu aleyhi və səlləm başqa bir hədisdə buyurmuşdur ki: "Və mə səkətə anhu fəhu affun." Allah nə barədə susmuşdursa icazəlidir. Yəni Allah bir hökm barəsində, bir məsələ barəsində bir əmr və yaxud bir qadağa deməmişdirsə, əmr etməmişdirsə, o icazəlidir. Həmçinin Allah Azza və Cəllə Nəhl surəsinin 116-cı ayəsində buyurur ki: وَلَا تَقُولُوا لِمَا تَسِفُ أَلْسِنَتَكُمْ هَذَا حَلَالٌ وَهَذَا حَرَامٌ. Dilinizin uydurduqlarına görə bu halaldır, bu haramdır deməyin. Yəni halal və haram məsələsi Allahın kitabına və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin sünnəsinə qayıdır. Əziz müsəlmanlar, bu qaydanın tətbiq olunduğu sahələr bunlardır: yemək və içmək. Yeməklər və içməklər əsl odur ki, ümumi olaraq hamısı halaldır. Yəni meyvələr, tərəvəzlər, ət məhsulları, içkilər, bunlar hamısı halaldır. Bunlarda istisna var. İstisna nədədir? Ət məhsullarında. Ət məhsullarında şəriət hansı heyvanları yeməyə icazə vermişdirsə, onlar halaldır. Məsələn, dəvədir, qoyundur, sonra inəkdir, ceyrandır, maraldır və quşlardır. Hansı ki o quşlar caynaqlı quşlardır. Onlar nəcislə qidalananlar, bunlar haramdır. Həmçinin də azı dişi olan heyvanlar da, yəni köpək dişi olan yırtıcı heyvanlar da haramdır. O heyvanlar da şirdir, canavardır, çaqqaldır və s. yırtıcı heyvanlar hamısı haramdır. Və digərləri isə nə qədər ki heyvanlar vardır, şəriət qaydası ilə kəsilibsə halaldır. Yəni bismillah deyilirsə və onu müsəlman kəsirsə halaldır. Həmçinin də kitab əhlinin kəsdiyi də bizə halaldır. Yahudilərin və xaçpərəstlərin də, xristiyanların da kəsdiklərin şəriət bizi halal etmişdir. İçkilərdə də həmçinin meyvə şirələridir, enerjili içkilərdir. Bunların hamısı halaldır, əgər tərkibində spirt yoxdursa. Bunlarda istisna şərabdır. Məsələn, araq haramdır. Sonra ağlı başdan alan bütün içkilər hamısı haram olmuşdur. Qalan nə qədər içkilər vardırsa, hamısını şəriət halal etmişdir. Həmçinin geyimlərdə də şəriət bu məsələyə geniş baxır. Kostyumdur, milli geyimlərdir və s. Geyimlərin hamısı halaldır. Burada istisna ipək olmaz. İpək geyimi geymək Peyğəmbər sallallahu aleyhi və səlləm qadağan etmişdir və geyimlərdə həmçinin də övrəti örtməlidir. Geyimlər övrəti örtməlidir. Qalan geyimlərin hamısı halaldır. Yəni ağ giyin, qara giyin, sarı giyin, yaşıl giyin və s. Yəni öz mentalitetinə uyğun giyin, öz ölkəndə olan adət-ənənələrə uyğun geyin, bunların hamısı halaldır. Yalnız övrət yeri açıq olmamalıdır. Həmçinin adət-ənənələr toydur, nişandır, qonaqlıqdır,
dəvətnamə paylamaqdır və bu məsələni genişləndirmək də olar. Bunların hamısı halaldır. Çünki şəriət qayda qoyub adətlərdə, dünya işlərində əsas hökm halallıqdır. Haram olduğuna dair dəlil gəlmədikcə. Adət-ənənələr də toydur, nişandır, qonaqlıqdır və s. bunların hamısı halaldır. Amma toy məsələsində bəzi məsələlər var. Burada məsələn şərab olmamalıdır, içki olmamalıdır. Yəni şəriətin müxalif olan şeylər olmamalıdır. Amma əslində toy etmək, qonaqlıq etmək, cəmaatı yığıb birlikdə oturmaq, yeyib içmək icazəlidir. Şəriət bunlara halal demişdir. Həmçinin nəqliyyat vasitələri də hamısı halaldır. Maşındır, təyyarədir, qatardır, müasir texnologiyalardır, hansı ki ondan istifadə edirlər müsəlmanlar. Bunların hamısı halaldır. Çünki şəriət bunların heç birini haram deməmişdir. Həmçinin ticarətdə halaldır. Onlayn ticarətlər, faiz yoxdursa halaldır. Marketinq, bunların hamısı halaldır. Faiz olarsa o zaman haram olar. Həmçinin texnologiyadır, telefondur, internetdir, sosial şəbəkələrdir, kompüterdir, kameradır, mikrofondur. Bunların hamısı halaldır. Yalnız harama istifadə edərsənsə haram olar. Halala istifadə edərsənsə halal olar. Həmçinin idmandır. İdman da halaldır. Məsələn, qaçışdır, velosiped sürməkdir, cidodur və s. idman növləri, futboldur, basketboldur, voleyboldur və s. idman növləri, bunların hamısı haramdır. Hansı ki o idman növlərində üzə vurmaq var, qaydasız döyüşlər var. Bunları şəriət qadağan etmişdir və digər bütün idman növlərinin hamısı halaldır. Çünki şəriətimizdə qayda var, adətlərdə, dünya işlərində əsas hökm halallıqdır. Bir şeyin haram olması üçün Qurandan və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin sünnəsindən həmin məsələnin, həmin şeyin haram olduğuna dair dəlil olmalıdır. Dəlil olmasa məsələ öz hökmündə qalır. Əsl odur ki, məsələ öz hökmündə qalır və halallığında qalır. Yəni İslam dini geniş bir dindir. İslam dini insanlara əksər məsələləri asanlaşdırmışdır. Necə ki Allah Qurani-Kərimdə buyurur: "Yuridullah bikumul yusra." Allah sizin üçün asanlıq istəyir. Yəni Allah bizim üçün heç bir şeyi çətinləşdirmir. Bunların əziz müsəlmanlar qeyd etdiyimiz kimi bu qaydanın tətbiq sahələri yemək, içmək, geyimlər, adət-ənənələr, nəqliyyat vasitələri, ticarət, texnologiya, idman və s. əlavələr də etmək olar. Bunların əsli odur ki, halaldır. Bu şeylərdən birinə əgər şəriət bir dəlil gətirib desə ki, haramdır, o zaman haram olur. Bu qədər əziz müsəlmanlar, Allah bizi eşidib faydalanlardan etsin.